Bugün səhər saat 08:00 radələrində düşmən Xarkov şəhərinə raket zərbəsi endirib. Zərbələr şəhərin Kiyev rayonunda sənaye infrastrukturu obyektində qeydə alınıb. Bütün təcili yardım xidmətləri yerindədir. Yenyavaz.com xəbər verir ki, bu barədə Xarkov Regional Hərbi Administrasiyasının rəhbəri Oleg Sinequbov məlumat verib. O bildirib ki, hücum nəticəsində 6 nəfər yaralanıb. Dağıntı və zərər çəkənlər barədə məlumat dəqiqləşdirilir. Ötən gün Rus işğalçıları Kupyansk və Vovçansk şəhərlərini, eləcə də Kupyansk, Çuguyev, Xarkov və Bogoduxiv rayonlarının yaşayış məntəqələrini atəşə tutublar. Təmas xəttində hərbiçilərimiz düşmənin canlı qüvvə və texnikasını məhv etməkdə davam edir.